Türkiyədə keçirilən prezident seçkilərinin ikinci turunda Rəcəb Tayyib Ərdoğan inamlı qələbə qazanıb. Milli məclisin sədri Sayyəqəfarova parlamentin plenar iclasında çıxışı zamanı belə deyib. Əsl demokratiya şəraitində əldə edilmiş bu qələbə bütün Azərbaycan xalqını qəlbdən sevindirmişdir. Biz əminik ki, hörmətli prezident Ərdoğanın rəhbərliyi ilə qardaş Türkiyənin dinamik inkişafı qarşıdakı dövrdə yeni visat alacaq. Biz Türkiyə-Azərbaycan dostluğunun və qardaşlığının yeni uğurlu nəticələrinə şahidlik edəcəyik. Milli məclis Türk İnvestisiya Fondunun yaradılması haqqında sazişi təsdiqləyib. Nizamnamə kapitalı 500 milyon dollar təşkil edən fondun hədəfi Türk dövlətləri təşkilatına üzv ölkələr arasında daxili ticarəti genişləndirmək, iqtisadi fəaliyyəti dərinləşdirmək vasitəsilə inteqrasiyanı sürətləndirməkdir. Fondun nizamnamə kapitalı 500 milyon dollardır. Onun 350 milyon dolları ödənilmiş, 150 milyon dollar isə çağırıla bilən paylara aiddir. İzarlama kapitalı 500 varasına bərabər bölünüb, hər bir 175 milyon dollar ödənilmiş, 25 milyon dollar isə çağıra bilən paya sahib olacaqdır. Hər bir üz dövlət ilkin ödəniş kimi 5 milyon dolları 90 gün ərzində, qalan 70 milyon dollar isə 3 il ərzində ödəməlidir. Fondun vəsaitlərinin xərclər istiqamətinə gəlincə, bu zaman kiçik və orta biznes sahibkarluq subyektlərinin maliyyələşdirilməsi, ümumi hədəflərə xidmət edən layihələrə sərmayə qoyuluşu əsas tutulacaq. Belə bir fondun yaradılması məntarixi bir hadisə adlandırırdım. Çünki türk dövlətləri indiyə qədər olan siyasi əlaqələrini yeni bir mərhələyə, iqtisadi əlaqələrin gücləndirilməsinə keçirlər. Kifayət qədər böyük bir nizamnamə kapitalı yarım milyard dollar nizamnamə kapitalı olan bir fondun yaradılması türk dövlətləri arasında iqtisadi inteqrasiyanın güclənməsinə və qarşılıqlı sürətdə bir türk dünyası iqtisadi modelinin yaranmasına gətirib çıxaracaq. Ölkədə istehsal olunan minik avtomobillərin satışı əlavə dəyər vergisindən azad olunur. Vergi məcəlləsinə edilən dəyişikliyə əsasən istehsal olunan minik avtomobillərin satışı bu ilin may ayının 1-dən 10 il müddətinə əlavə dəyər vergisindən azad edilir. Yeni qəbul edilən kosmik fəaliyyət haqqında qanun layihəsi isə Azərbaycanın fəza peylərlərində yerli və xarici sahibkarlıq subyektləri üçün kosmosda kommersiya layihələrinin icrasına imkan verəcək. Plenar iclasda ümumilikdə 28 məsələ müzakirə olundu. Ələrzayev Nuran Ələkbərli Lalı Məmmədova ASTV xəbər